Herkese salam. Bugün fizikadan dərs izahına baxırıq. Mövzumuz nüvənin rabitə enerjisi və kütlə defektidir. İlk öncə baxın, belə bir təcrübə verilib. Buradakı deməli neytronlar qırmızı rəngli kürəciklərdir, ağ rəngli olanlar da protonlardır və nüvənin kütləsi də bunların hamısını elə bir dənə selofona tökürük və bu da ümumi nüvənin kütləsini təşkil edir. Onu araşdırmalıyıq. Yəni o nüvənin kütləsidir, amma indi biz araşdırırıq ki, protonla neytronun kütlələri cəmi nüvənin kütləsinə bərabərdirmi? Əgər deyilsə, niyə kiçikdir? Dərsimiz onu öyrənmək üçündür. Və bu zaman biz müəyyən edirik ki, bu araşdırmanı aparsaq müəyyən edirik ki, nüvənin kütləsi onu təşkil edən nukleonların, yəni nukleon nədir? Proton və neytronlar. Ümumi kütlələri cəmindən həmişə kiçikdir. Baxın, bu M-in bizim nüvəmizin kütlələri cəmidir. Bu proton və neytronların kütlələrinin cəmindən həmişə kiçik olur. Və bu zaman, baxın, bu nukleonların kütlələri cəminlə nüvənin kütlələri cəmi arasında olan fərqə biz kütlə defekti deyirik. Kütlə defekti də delta M ilə işarə olunur və nukleonların kütlələri cəmindən nüvənin kütləsini çıxmaqla hesablanır. İndi burada da uyğun olaraq hamısının mənasını dedim. İndi bəs gəlin araşdıraq ki, niyə nukleonların kütlələri cəmi nüvənin kütlələri cəmindən azdır? Baxmayaraq ki, onlar yəni nüvəni təşkil edir. Bunun səbəbi sistemin rabitə enerjisidir. Y rabitə kimi işarə olunur. İndi biz Einsteynin keçən dərslərdə belə bir uyğunluğunu öyrənmişdik ki, belə bir düstur kəşf edilmişdi. Delta Y MC kvadratına bərabərdir. Düzdürmü? İndi burada y'nin yerinə biz indi y rabitə də yaza bilərik. Yox, heç. İndi biz gəlin burada delta m'in yerinə kütlə defektini yazaq. Yəni delta y bərabərdir ZMP üzərinə gəlsin. Yəni bu nukleonların kütlələri cəmindən çıxırıq. Nüvənin kütləsini, yəni kütlə defektini yazdım. Vurulsun S kvadratı. İndi bunun hər bir element üçün ayrıca deməli kütlələri vardır. Yəni bilirik ki, bir ad kütlə bu vahidlə hamısının vardır kütlələri. Bunun indi bu həmişə verilir də, yəni məsələ falan işləyəndə həmişə şərtdə verilir. İndi nüvənin dayanıqlılığını öyrənmək üçün isə rabitə enerjisinə yanaşı xüsusi rabitə enerjisi də vardır ki, bu hərflə işarə olunur. Və bir nukleonun payına düşən rabitə enerjisidir. Onda nə almalıyıq? Ümumi rabitə enerjisini A-ya bölməliyik. A da nukleonların nüvədəki olan sayını bildirir. Necə vahidini tapaq? Rabitə indi böyük olduğuna görə vahidi bu elektrovoltdur. 1 mega elektrovoltdur. Bunu da bölürük 1 nukleona. Və bu da bunun vahidi olmuş olur. Bir də ki, hidrogenda nüvənin dayanıqlığı, yəni xüsusi rabitə enerjisi 0-a bərabərdir. Çünki onun nüvəsində neçə sayda proton var? Təbii ki, bir sayda vardır. Amma kütlə ədədi 28 və 138 arasında olanların, baxın budur, dayanıqlı sahə. Onlarda nüvələrin xüsusi enerjisi böyükdür. Təqribən 8,5 mega elektron volt bölünsün nukleona bərabərdir. Kütlə ədədi artdıqca xüsusi rabitə enerjisi azalır. Baxın bu da bizdə diaqramda bu göstərir. Baxın, kütlə ədədi artdıqca, getdikcə azalır. Bu da həmin ki 28-138 aralığı dediyi bura dayanıqlı sahəyə aiddir. Və bu da bu dərsin izahı idi.